Həmişə azadlıqda bəyin. Allah sizi var eləsin. Çox şükür. İlqar bəy! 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 Dünkü qələbə əlbəttə ki, tam qələbə deyil, qismi qələbə, nisbi bir qələbədir. Lakin ona ancaq və ancaq Azərbaycanda cümhuriyyətçi gənclərin, cümhuriyyətçi fəalların, cümhuriyyətçi yaşlıların, bütün cümhuriyyət tərəfdarlarının mübarizəsi, səyi, dayanışması və mənə olan dəstəyi nəticəsində biz nail olduq. Yəni bu olmasaydı, bugünkü nəticə olmayacaqdı, mən sizi inandırıram. Hamınızı təbrik edirəm ki, deməli, Azərbaycanın Cümhuriyyətinin Cümhuriyyətinin 100-liyin münasibəti ilə sizin çoxlarınızın fəaliyyəti nəticəsində İstiqlaliyyət küçəsi bu il bizim idi 28 mayda bu münasibətlə sizi hamınızı təbrik edirəm. Biraz gec olsa da. Biz də sizi təbrik edirəm. Amma sağ ol. Heç qalsın! Heç qalsın! İlqar bəy! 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 Yenə də biz onu mübahisə... Onlara da qalib gələcəyik. Yəni bu buna da qalib. İnşallah. Ancaq siyasi fəaliyyətimiz bundan da güclü, bundan da inanılı. Çünki biz daha çox, daha güclüyük. Ancaq cümhuriyyət məramlarımızı, məqsədlərimizi gerçəkləşdirmək, qorumaq yox, gerçəkləşdirmək. İlqar bəy, azadlığa çıxmaq. İlqar bəy, azadlığa çıxmaq borçlusunuz. Azərbaycanlı cümhuriyyətçilərə və bütün beynəlxalq tərəfdarlarımıza. Eşq olsun. İlqar müəllimə eşq olsun. Başqa nə sual varsa, ətraflı mətbuat konferansı, əlbəttə ki, mətbuat üçün açıqlama olacaq. Amma açığı mən bir şey deyim. Mən bir şey deyim. Açığı bir şey deyim. Ətraflı mətbuat üçün açıqlama, görüşlər falan olacaq. Ən zəruri addımlarından biri sırf özümlə bağlıdır. Əlbəttə ki, birinci olaraq tibbi yoxlamadan keçməliyəm. Ona görə yox ki, hər hansı bir problemi var. Xeyr, yoxdur. Amma bu hakimiyyətdən nə desən gözləmək olar deyə əvvəlcə ilk olaraq tibbi yoxlamadan keçir. Realda nəsə bir dəyişiklik olacaqmı? Mən hələ realla bir tanış olun, mən realla. Həbs həyatınızla bağlı bir neçə kəlmə danışın. Necə keçdi? Sizə qarşı cazibə necə oldu? O ətraflı mətbuat konfransında. Bir daha cazibə. Evet, çıxır qarbəş sonra imkan verdim. Geri gəl. O açdı, ora aç. Sən gələrsən, bura yaxşı. Çək, çək, çək. Bura boyun, bura boyun, bura boyun, bura yox, bura yox, bura yox. Aralaşız da zəhmət olmasa. Bir iki gəlmədi burada deyək ki, çox sağ olun, artıq bu mən yaşadığım ünvandır. Bir daha o qədər kamera, o qədər dəstək. Hələ bilirsiniz də. İlqar bəy, bura baxın da. Şəkidən məni faktiki maşına otuzdurdular və gətirdilər bura. Bizim uşaqlar orada bir xeyli adam vardı məhkəmə zalında. Gözlədilər. Mənə ancaq yolun ortasında icazə verdilər ki, zəng eləyim, xəbər eləyim ki, yəni onlar bizə çatar. Onlar da yoldadılar, gələcəklər. Yaxın günlərdə ətraflı, hər birinizlə tanış olacağım, hər birinizlə görüşəcəm. Media mənsubları ilə də.
fəallarla da, bütün cümhuriyyətçi fəallarla, hamı ilə 5-ci gün bu qədər adama görə təxirə salındı. Bəli, 5-ci günü mən bildiyimə görə mən vəkillə də söhbət elədim. Onlardan belə bir mesaj gəldi, hakimiyyətdən belə bir mesaj gəldi ki, həddindən artıq çox adam gəlmişdi. Həddindən artıq çox adam gəlmişdi. Ona görə həmin atmosferdə səni buraxmaq olmazdı filan. Amma yəni atmosfer burada da atmosferdir. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Əsas dişlərim düzəldi. Gülə bilmirəm. Mən salam. Хорошо. Всё. Не будем мешать. Təşəkkür edirəm. Sizlər mən bir əl eləyim şəkətdən. Eş qalsın, eş qalsın. Təbriklər. Zəhmət olmasa tərk eləyiniz. Dincəlsin, sonra onsuz olacaq. Mətbuat konferansı olsun. İlqar Bey, mətbuat konferansı nə vaxt olacaq? Yaxın, heç olmasa bir 10 gün ərzində çəkər. Yəni, tez olmayacaq. Yəni, bir həftəyə filan olmayacaq. Çünki biraz məlumat toplamaq lazımdır. Müayinələr dediyim kimi, bəli, tibbi müayinə lazımdır, sonra başqa şeylər var, başqa hazırlıqlar var ki, onları bitirəndən sonra ətraflı söhbət edir. O da axırıncı sual, özünüzü necə hiss edirsiniz? Həla, super. Super. Eşk olsun, bəy. Sağ olun, sağ olun. Sizə də uğur olun. Sizə sağ olun. Güzel müəllim, bir dənə sual verin, gedəcəm. Sizcə sizin məhz bu qəzada edilməyiniz nə ilə bağlıydı? Bugün ayın 13-dür bəlkə ayın. Bilmirəm dəqiq. Amma hər halda bizim mübarizəmizin nəticəsini, siz həm ictimai həyatda görə bilirsiniz, həm Şəki məhkəməsinin zalında görə bilirsiniz, həm də burada görə bildiniz. Düzdür mü? Yəni ki, mən düşünürəm ki, bizim bu mübarizə gec-tez, bugün, sabah nəticə verməli idi və verdi də. Ona dəyişləşdirmələr aparılır. İlqar bəy, bir sual. Həbsdə olduğunuz müddət ərzində yaxınlarınızda dostlarınızda nə kimi təsir elədi, nə kimi izlər bıraxdı? Onu soruşum da əvvəlcə. İlqar bəy. Sizin özünüzlə nə hisslər ki, siz orada olduğunuz? Hamısını sonra danışarıq. Beynəlxalq ictimaiyyətə, yerli ictimaiyyətə, hökumətə sözləndirilmiş. Hal-hazırda yoxdur, olacaq. Hal-hazırda yoxdur, amma olacaq. Hamıya da olacaq. Hər kəsə deməli, deyiləsi sözümüz var. Hər kəsə deyiləsi təşəkkürümüz də var, hər kəsə oxuyacağımız dərs də var. Bəli, mütləq. Sırdan bəyəcəm. İki sayılı cəza təkmin məhsələsindən ortadan gözləyirlər, o da sözümüz. Onu sonra deyilək. Kim gözləyir? Cəmaat orada gözləyir. Cəmaat orada gözləyirlər. Mən orada yox, amma hər kəsə. Məhkəmənin qərarını bilirlər, dərhal mənə zəlləyirlər, bilirlər. Minnətdarım onlara da, hamısına təşəkkür edirəm. Yəni, sizə dediyim təşəkkürləri hamısını elə onlara da demişəm. Söhbət salam.